Bakı Dövlət Universitetinin yeni tələbə yataqxanasının, tələbə evinin qarşısındayım. Tələbə evində müasir standartlara cavab verən şərait yaradılıb. Yanvarın 29-unda Azərbaycan Respublikasının təhsil naziri Emin Əmrullayev və Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev tələbə yataqxanasının açılışını edib. Yataqxana 5 mərtəbədən və 220 yerdən ibarətdir. Bina bütün təhlükəsizlik qaydalarına riayət olunaraq inşa olunub. Qeyri tələbələrin binaya daxil olmasının qarşısını almaq üçün bura gələn hər bir tələbədə xüsusi icazə vərəqəsi olacaq. Tələbə yataqxanası həm yerli, həm də xarici tələbələr üçün nəzərdə tutulub. Onu da qeyd edək ki, yataqxanada 104 standart tələbə otağı və 2 qonaq otağı da mövcuddur. Bura yataqxananın birinci mərtəbəsidir. Kitabxana, yeməkxana, çamaşırxana və istirahət otağı burada yerləşir. İlk nəzər saldığımız otaq isə istər yerli, istərsə də xarici ədəbiyyatla tam təmin olunan kitabxanadır. Yataqxanada ədəbiyyat və əyani vəsaitlər üçün kitabxana, oxu zalı, cümlədən iclas otağı da mövcuddur. Bura isə tələbələrin asudə vaxtlarını keçirə biləcəkləri istirahət otağıdır. Yeməkxana və çamaşırxanaya gəlincə isə gördüklərimdən belə qənaətə gəldim ki, bundan sonra Bakı Dövlət Universitetinin yataqxanasında qalacaq tələbələrin hər hansı problemi olmayacaq. Birinci mərtəbədə tibb otağı da var ki, günün 24 saatı tələbələrə xidmət edəcək. Qalxırıq ikinci mərtəbəyə. Burada tələbələrin qalacaqları otaqlar yerləşir. Hər mərtəbədə 24-2 nəfərlik və 2-3 nəfərlik olmaqla ümumilikdə 26 otaq inşa olunub. Tələbə evində tələbələr üçün ayrılan otaqlardan birindəyik və bu otaqlarda müasir standartlara cavab verən şəraitlərə malikdir. Belə ki, burada otaqlarda zəruri mebel, məişət avadanlıqları, istilik sistemləri var. Birinci mərtəbədə yerləşən yeməkxanadan əlavə, hər mərtəbədə 2 əlavə mətbəx də yerləşir. Günün istənilən vaxtı tələbələr bu mətbəxlərdən istifadə edə bilərlər. Təhlükəsizlik baxımından yataqxanada bütün avadanlıqlar elektriklə işləyir. Baş verə biləcək hər hansı bədbəxt hadisənin qarşısını almaq üçün binaya qaz çəkilməyib. İstilik sistemi isə mərkəzləşdirilib və xüsusi qazanxanadan idarə olunur. Tələbə evi yüksək sürətli internet şəbəkəsi ilə də təchiz olunub. Belə, Bakı Dövlət Universitetinin yeni inşa olunan yataqxanası ilə tanışlığımız başa çatdı. Qalır pandemiya bitəndən və ənənəvi təhsil tam bərpa olunandan sonra tələbələrin öz tələbə evlərinə qovuşmaq.